Yasamalda Statistika Dairəsi və Tbilisi prospektində birbaşa çıxışı olan Hərbi şəhərcidə Rus kilsəsinin tam yaxınlığında Minsk layihəli daş binada qanuni 4 otaqlı mənzil çıxıb satışa, dəyərli izləyicilərimiz. Ümumi sahəsi 85 kvadrat metr olan bir mənzildir. Burada yerləşir mənzilin qonaq otağı. Qonaq otağından keçirik birinci yataq otağına. Bütün kommunallar daimi, yer çəkən bir layihəsi var mənzilimizin, normal təmirlidir. Burada yerləşir ikinci yataq otağı. Keçirik mənzilin sanitar qovşaqlarını, gördüyünüz kimi ayrıdır. Mənzil yerləşir 5 mərtəbəli binanın 5-ci mərtəbəsində. Çıxarış kupçası mövcuddur. Burada mətbəx hissəsi. Qeyd etdiyim kimi Minsk layihəli bir binada yerləşir. Sonuncu mərtəbə. Keçirik mənzilin sonuncu geniş yataq otağına və buradan da eyvana çıxış mövcuddur. Sakit, abad həyətdə yerləşir. Ətraflı məlumat üçün istənilən vaxt əlaqə saxlaya bilərsiniz.